Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Ermənistan-Azərbaycan arasında Dağlı Qarabağ münaqişəsinə son qoyulmalıdır. Gündəm az xəbər verir ki, bunu oktyabrın 31-də Rusiya Prezidenti Vladimir Putin Soçidə Ermənistanın başnaziri Nikol Paşinyanla ayrıca görüşündə bildirib. Rusiya lideri sentyabr Qarabağdakı vəziyyətlə bağlı Paşinyanla daimi təmasda olduğunu bildirib. Onun sözlərinə görə region ətrafında təhlükəsizlik vəziyyəti çox həssas məsələ olaraq qalır.